Şükür bugün. Hoş geldiniz. Şükür bugün. Sağ olun efendim. Çok şükür. Çok şükür. Çox Allah Sağ olun. şükür, çox şükür, çox şükür. Təbrik edirəm. Təbrik edirəm. Sağ olun. Çox şükür. Təbrik edirəm. Sağ olun. Çox şükür. Sağ olun. Hoş geldiniz. Sağ olun. Sağ olun. Sağ olun. Çox şükür bu günümüzün qədəmləriniz mübarək Təbrik olsun. edirəm. Çox sağ olun. Təbrik edirəm. Özünüzü Sizin xoşbəxt. sayenizde Allah bu torpaklara hoş gelmişsiniz. Biz de hoş geldik. Bəli. Siz məndən bir qədər tez gəlmisiniz. Bir neçə gün. Sağ olun, sağ olun. Sağ olun. Allah sizi var eylesin. En büyük hoşbəxtçilik etdi ki, siz atanızın rəhmətliyin deməli vəsiyyəti yerinə yetirdiniz. Elədir. Sağ olun. Düzdür. Hansıdır medallar? Cəbrayıl, Şuşa, Füzuli, Xocavənd. Bütün torpaqları azad eləmişsiniz. Təbrik edirəm. Çox sağ olun. Təbrik edirəm. Xoş gəlmisiniz cənab Sağ olun. Prezident. Çox sevindik ki, bu xoşbəxt günümüzdə yaşatdınız. Sağ olun. Xoş gəlmisiniz cənab Başkanım. Sağ olun. Hoş gəlmisiniz. Hoş gördük. Allah sizi korusun Cənab Prezident. Sağ olun. Yaşasın güclü Azərbaycan. Sağ olun, Allah korusun sizi. Ailənizlə birlikdə. Sağ olun. Sağ olun cənab prezident. Təşəkkür edirik sizə ki, bu torpaqları qaytardınız. Sağ olun. Sağ olun. Sağ olun. Ürəkdən sizi təbrik edirəm. Doğma Qarabağ torpağına qayıtmağınız münasibətilə. Əminəm ki, burada rahat yaşayacaqsınız. Xoşbəxtlik içində, sülh, əmin-amanlıq içində yaşayacaqsınız. Siz buna layiqsiniz. Çox sağ olun cənab. Çünki uzun illər əzab, əziyyət içində yaşamısınız. Köçkün həyatı ağır həyatdır. Həm mənəvi əzablar, həm fiziki çətinliklər, öz doğma torpağını tərk edib başqa yerə, hətta Azərbaycan içində olsa belə getmək və əzab, əziyyət içində yaşamaq yəni, böyük sınaqdır. Siz bu sınaqdan şərəflə çıxmısınız. Əminəm ki, bütün Azərbaycan xalqı siz də hər zaman inanırdınız ki, bu gün gələcək. Və bu torpaqları biz azad edəcəyik, ədaləti bərpa edəcəyik, düşməni torpaqlarımızdan qovacağıq. Allah sizi qorusun. Və 5 il bundan əvvəl vətən müharibəsi zamanı bildiyiniz kimi o vaxt işğal edilmiş torpaqların böyük hissəsi azad olunsa da Xocavənd hələ də işğal altında qalmışdı. Xocavəndlər də hesab edirdi ki, nə vaxtsa vəziyyət dəyişəcək. Əminəm ki, cəmiyyətdə inan var idi ki, bir qarış torpaq da düşmənin tapdağı altında qalmayacaq və buna da biz nail olduq. Artıq 2 ildən çoxdur ki, bütün əraziyə, Azərbaycan dövlətinin suveren ərazisinə biz nəzarət eləyirik. Düşmənin o sonuncu yuvasını da dağıtmışıq. Separatçıları da qovmuşuq. Onları da məhkəmə qarşısında cavab verməyə məcbur etmişik və ədaləti tam bərpa eləmişik. Ona görə o artıq ağır dövr geridə qaldı. Arxada qaldı, bir də qayıtmayacaq. Bugün dövlətimiz güclüdür, ordumuz güclüdür və xalqımız artıq bu illər ərzində bütün dünyaya öz böyüklüyünü göstərmişdir. Azərbaycan qədər belə tam və mütləq qələbə qazanan son 80 il ərzində ikinci ölkə olmamışdır. İndi isə quruculuq vaxtıdır və burada artıq dövlət sizin üçün şərait yaradıb, evlərin bəziləri bərpa edilib, yenidən qurulur. Bu proses davam etdiriləcək. On minlərlə Azərbaycan vətəndaşı artıq azad edilmiş torpaqlarda yaşayır və onlardan hardasa 30 minə yaxın keçmiş köçkünlərdir. Bildiyiniz kimi əsas bu son 4-5 il ərzində infrastruktur layihələrinə biz vəsait ayırırdıq. Çünki əsas yaşamaq üçün ilkin şərtlər olmalıdır. Elektrik, qaz, su, yollar, körpülər, tunellər. İndi isə daha çox yaşayış evlərinin tikintisi, bərpası məsələlərinə vəsait ayrılacaq. Ona görə böyük qayıdış prosesi daha sürətlə gedəcək. Və burada iş yerləri də yaradılır. Həm dövlət xətti ilə, həm ictimai təşkilatlar xətti ilə və əlbəttə ki, özəl sektor və burada yaşayan insanlar, onların əksəriyyəti vaxtı ilə kənd təsərrüfatı ilə məşğul idi. Siz yaxşı bilirsiniz ki, bu bölgənin çox gözəl təbiəti var, münbit torpağı var, suyu var, bulaqları var, hər şey var. Əsas odur ki, insanlar artıq burada rahat yaşasınlar və tam əmin olsunlar ki, bir daha xalqımızın başına belə fəlakətlər gəlməyəcək. Bunun üçün də hər zaman güclü olmalıyıq, ayıq olmalıyıq, keçmişi unutmamalıyıq və gələcəyə inamla baxmalıyıq. Necə ki, inamla baxırıq və yaşayırıq. Sizi ürəkdən təbrik edirəm. Can sağlığı arzulayıram. Bu günümüzə şükür. Həmişə yığıncaqlarımız olanda deyirdim ki, belə yığıncaqlarımız Qarabağda olsun. Bu gün arzumuza çatmışıq. Özümüzə o qədər xoşbəxt hiss eləyirik ki, biz öz torpağımıza, vətənimizə gəlmişik. 5 gündür burada yaşayırıq. Vallahi nə acıdır. Elə bir təmiz oksigen nəfəs alırıq. Hava görün necə gözəldir. Çox sağ olun. Şəhidlərimizin canı bahasına, qazilərimizin, hərbiçilərimizin qanı bahasına, sizin sayənizdə, siyasətiniz sayəsində torpaqlarımız azad olub. Bu gün biz burada yaşayırıq. Özümüzü çox xoşbəxt hiss eləyirik. Çox şadam. Çox sağ olun. Ulu öndərin vəsiyyətini yerinə yetirmisiniz. Allah ona rəhmət eləsin. Allah sizi qorusun, evladlarınızı qorusun. Bəli. Buranın təbiəti çox gözəldir. Havası təmizdir. Bura Qarabağ deyil, cənnətdir. Siz işğal dövründə harda məskunlaşmışdınız? Ağcabədidə. Ağcabədidə. Ha. O dövlət tərəfindən verilmiş. Bəli, bəli. Dövlət tərəfindən. Siz də gəlin. Bəli, bəli. Hamımız yerləşəcək. Gəl, gəlin. Evlər necə? Yaxşı. İşıq var, su var. Həyat yəni sahələr də var. Hamısı gözəl. 15 sotaya tonu sahə var. Da Və bunun şey altına əkə olmadı. bilərsiniz. Bəli. Sağ olun. Mənim də adım İlham. Elədir? Hə, elədir. Çox yaxşı. Sağ olun, sağ olun. Amma bizim sakinlər həqiqətən qoçaq cəmaətdir. Bəli, bəli. Hər bir şəraitdə yaradacaq ağa, əkin, biçin, cəmaatımız çox qoçaq Burası cəmaətdir. elə bir təbii cənnətdir. Əsas məsələ Allah sizi qorusun ki, irəli gedin. Allah Elədir. Elə də olacaq. Ancaq irəli. Neçə ilin arasında olduğumuz, həsrətini çəkdiyimiz Xocavənd torpağından salamlayıram sizi. Sağ ol. Elimizə, obamıza, dədə-baba yurdunuza xoş gəlmisiniz. Sağ ol. Və bu gün Təşəkkür üçün- edirəm. Və bu gün üçün biz çox xoşbəxtik. Ən xoşbəxt günlərimizi yaşayırıq. Elədir. Siz layiqsiniz buna. Yəni 35 il işğal altında qalan Amma ümidlə torpaqlar. yaşayırdıq ki, nə vaxtsa qayıdacağıq İnanırdıq. arzumuza. Hə, inanırdıq. İnanırdıq. Azərbaycan torpağı nə qədər varsa, o Azərbaycan torpağının üstündə siz var olasınız. Ailənizlə. Allah sizi Azərbaycan torpağının üstündən əsir eləməsin. Bundan sonra sülh içində yaşayacaq xalqımız inşallah. Sizə can sağlığı arzulayıram. Sağ olun. Xoşbəxt yaşayın. Cənab Prezident, çəkilə bilərik şəkil. Hə. 35 ildir gözləyirik. Harda yaşamısınız işğal dövründə? Şəhər tərəfdə. Bakıda, Bakıda. Şara, Havasından qurtardı, tıxaçdan qurtarmışıq. tıxac, toz, torpaq, külək. Bu qədər arzulamışıq bu Siz harda günü. yaşamısınız? İşğal dövrü. Ağcabədi. Ağcabədi. Ağcabəddə ona görə yaşamışıq ki, Qarabağa yaxındır da, 50 kilometr tez qayıtmaq Buradan üçün. çıxanda Hə, Ağcabədiyə hə. köçdünüz, hə? Hə, elə birincidən Ağcabəddə olmuşuq. Orada şərait necə idi? Yaxşı idi, amma bilirdik ki, nə vaxtsa qayıdacağıq. Torpağımızın yerini heç nə vermir. Dərman atanlar da dərman atmır. Bura gələndən nə dərman atan var, Yox, burada nə? Bax, hava dərmandır. Hava, həqiqətən elədir. Allah sizi qorusun, evladlarınızı qorusun. Bütün Qarabağ Çox xoşbəxt. böyük bir qürur zonası. Dəmir yumruq həmişə yerində olsun. Olacaq. Olacaq. Fəxr eləyirik ki, sizin kimi prezidentimiz var. Fəxr eləyirik sizi. Çox sağ olun. Çox sağ olun, var olun. Xoşbəxt yaşayın. Yaxşı yol. Hələ nəvəmin də adı Deməli 59 təvəllüdəm, siz 62. Ha da, mən 61. 61-əm. Mən də 61-əm. Sən yaşlı. Sağ olun. Nəvəm də adı. Allah ilhamları Allah sizi qorusun. Sağ olun. Sağ olun. Yaxşı yol, yaxşı yol. Sağ olun. Sağ olun. Sağ olun.